Lənkəranda 8 noyabr Zəfər günü münasibətilə təntənəli konsert proqramı keçirilib. Heydər Əliyev adına parkda təşkil olunan konsertdə yerli sənətkarlarla yanaşı respublikada tanınmış musiqiçilər, rəqs qrupları çıxış ediblər. Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə qazanılan zəfərimizin artıq 4-cü ilini qeyd edirik. Bütün Azərbaycan xalqını, dünyada yaşayan bütün Azərbaycanları Zəfər günü münasibətilə ürəkdən təbrik edirəm. Zəfərimiz əbədi olsun, xalqımıza zəfər yaraşır. Lənkəranlıların marağına səbəb olan proqramda dövlətçiliyə, vətənpərvərliyə və ən əsası qələbəyə aid musiqilər səslənib. Milli və hərbi geyimdə rəqslər olub. Proqramın sonunda atəş və şanlıq qeydə alınıb. İlkin Rızayev, Rövşən Almazoğlu, Vüsal Süleyman, APA TV, Lənkəran.